Bu ay Şuşaya ilk turist səfərləri başlayır. Dövlət Turizm Agentliyindən bildirilib ki, layihə 18 yaşına çatmış Azərbaycan vətəndaşlarının Şuşaya təhlükəsiz səfərlərinin təşkilini, işğaldan azad olunmuş ərazilərdə iqtisadi fəallığın artırılmasını hədəfləyir. İlk turist səfərləri Novruz bayramı ərəfəsində, martın 18-dən həftədə bir dəfə olmaqla icra ediləcək. Növbəti mərhələdə turların sayının artırılması nəzərdə tutulur. Vətəndaşlar turlarda iştirak üçün martın 6-dan turizm şirkəti müraciət edə bilərlər. Avtobusla transfer, oteldə yerləşmə, səhər yeməyi və bələdçi müşahidi xidməti daxil olmaqla 2 günlük turlar 215 manat, 3 günlük turlar 370 manat nəzərdə tutulub.